Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq mərkəzdə. Parka 5 dəqiqəlik məsafədə belə bir dupleks mənzilimiz çıxıb satışa. Qiymətini demirəm, qiymətini axırda deyəcəm. Bax, bura giriş hissəsidir, gördünüz. Zəhmət olmasa gəlin, bax. Qonaq otağını çəkin. Gözəl təmir olunub, yeni təmirdən çıxıbdır. 3 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsindədir. Qazı, suyu, işığı, interneti, hər bir şəraiti var. Balkonu zəhmət olmasa göstərin. Düz yol qırağında da, yəni bu ərazini tanıyanlar var. 119 marşrutu düz buradan keçir, hörmətli izləyicilər. Bax, göstərdim dayanacağı. Bax, Sultan Şallıq evidir qabaqda. Gəlin bura, keçin. Gedək o birisi otaqlarla tanış olaq. Bura giriş hissəsini göstərmişdik. Birinci yuxarıya qalxaq. Hardan başlayaq? Buradan başlayaq. Gəlin bura. Bax, sanitarı və hamam otağı ayrı-ayrı. Bax, bura hamam otağıdır, bura sanitar qovşağıdır, aksesuarlar da quraşdırılıb gördüyünüz kimi. 100 kvadrata yaxındır kvadrat metrəsi, yəni dupleksdən gedir söhbət. Belə birinci mərtəbə 67 kvadratdır. Bura yataq otağıdır, keçin göstərin. Pərdəsidir, aboyları da hamısı qəşəngdir, normaldır. Qranit mərmər olan yerlərdir, isti poldur, isti döşəmədir, hörmətli izləyicilər. Xırdalanda mərkəzdə ev axtaranlar gəlsin, bu evi 85 minə alsın, geçsin. Keçək mətbəx hissəsini də göstərin, zəhmət olmasa. Bax, belə bir mətbəxi də var. Göstərdiniz, əla. Burada belə bir kladovkası var. Kladovka yerini də göstərin. Hörmətli izləyicilər, gəlirsiniz, baxırsınız. Yəni ki, biz evi reklam eləmirik. Biz evi təqdimatını eləyirik. Mən buranı 100 kvadratı 200 kvadrat kimi də təqdim edə bilərdim, amma elə deyil. Keçək dupleksdən də tanış olaq. Bura elə bir ki, mansard hissəsidir evimizin. Buranı da iki yerə bölüblər, iki hissədən ibarətdir. Hələ bir şey də deyək, bu gördüyünüz kartinkaların arxası hamısı boşluqdur. Kladovka kimi də istifadə edə bilərsiniz. Buranı yataq otağı eləyib, bu gördüyünüz hissəni də iş otağı kimi istifadə edə bilərsiniz uşaqlar üçün. Bir yataq otağı aşağıda, bir yataq otağı burada. Burada uşaqlar üçün iş otağı, stol, bir dənə balaca divan ki qoyub, balaca bir şkaf da yığa bilərsiniz. 85 min manata gəlib bu evin sahibi ola bilərsiniz. Real alıcı yerində endirimlə nəzərdə tutulub. Əlaqə nömrəmiz də profildədir. Zəng eləyirsiniz, gəlirsiniz, baxırsınız, satışda hər bir qiymətə evlərimiz də var. Hələlik bu qədər, sağ olun.